Avropa Birliyi Əsas Hüquqlar Agentliyi 28 Avropa ölkəsindən 18-72 yaş arası 42 min qadınla geniş bir sorğu keçirdi. Sorğunun nəticəsinə görə Danimarkada 52%, Hollandiyada 45%, Fransada isə 44% qadın şiddətə məruz qalır. Hesabatdakı məlumatlara görə hər 10 qadından biri 15 yaşından etibarən cinsi zorakılığa məruz qalır və hər 20 qadından birinə təcavüz edilir. Həmçinin hər 5 qadından biri keçmiş ya da hal-hazırda evli olduğu həyat yoldaşı tərəfindən zorakılığa məruz qalır. Buna baxmayaraq, qadınların sadəcə 14%-i ərindən və 13%-i başqaları tərəfindən məruz qaldıqları zorakılığa görə rəsmi qurumlara müraciət ediblər. Dünyada 500 böyük firmadan sadəcə 13-ündə qadın idarəçi var. Digər tərəfdən, dünyadakı 2 milyon yoxsulun 70%-i qadınlardan ibarətdir. Oxuma-yazma bilməyənlərin 1/3-ü qadınlardır. Qadına şiddətin konkret nümunələrini məşhurlar arasında da görmək mümkündür. Məşhur müğənni Rihanna 2009-cu ildə sevgilisi Chris Brown tərəfindən döyülmüşdü. Farrah Fawcett, Whitney Houston, Diane Lane, Robin Givens kimi sənətçilər də məşhur həyat yoldaşları tərəfindən şiddətə məruz qalıblar. Bunlar hələ mediaya əks olunan hadisələrdir. ABŞ-da da vəziyyət dəyişmir. 2011-ci ildə ABŞ hökumətinin apardığı tədqiqatlara görə hər 4 qadından birinin şiddətə məruz qaldığı məlumdur. 29 milyon qadın sevgilisi ya da əri tərəfindən fiziki zorakılığa məruz qalır. Qadınlar ərləri tərəfindən döyüldüklərini, bıçaqlandıqlarını və silahla vurulduqlarını deyirlər. Bir çoxlarımız qadınlara qarşı şiddətin sadəcə 3-cü dünya ölkələrində olduğunu düşünürük. Ancaq araşdırmalara baxdıqda qəribə və düşündürücü nəticələr yaranır. Danimarka, Hollandiya, Fransa və ABŞ rifah səviyyəsi yüksək olan demokratik və inkişaf etmiş ölkələrdir. Ancaq burada da qadınlar şiddətə məruz qalırlar. Bunun səbəbi, illərlə insanlara təlqin edilən materializm və nəticədə də ortaya çıxan inancsızlıqdır. Müsəlman ölkələrə baxdıqda burada da vəziyyətin eyni olduğunu görürük. Bunun səbəbi isə bir çox İslam ölkəsində qadının ikinci dərəcəli qəbul edilməsidir. Buna səbəb xurafatlar, bidətlərdir. Qadınlara təzyiqin dində əmr edildiyini müdafiə edən bu xurafatçı düşüncəyə görə, qadınların azadlığını müdafiə edənlər də dinə zidd hərəkət edirlər. Qadın istismarı bir çox yanlış ideologiyanın səbəb olduğu bir fəlakətdir. Ancaq bu istismarın xüsusilə İslam ölkələrində qarşısı alınsa, problem bütün dünyada həll ediləcək. Əgər Quranda əmr edildiyi kimi qadını qorumaq və üstün bilmək anlayışları yayılsa, onda qadınlara qarşı törədilən cinayətlərin, təcavüzlərin, zorakılığın qarşısı alınacaq. Qadın Allahın dünyadakı ən gözəl təzahürlərindən biridir. Allahdan qorxan və Allahı sevən kişi qadına qarşı incidici söz deməz və onu var gücü ilə qorumağa çalışar. Beynəlxalq təşkilatlar xüsusilə əxlaqi təhsil verməli və Allah sevgisi insanları aşılamalıdır. Qadını incitməyin bütün kainatı yaradan Allahın bəyənmədiyi bir əxlaq olduğunu bilmək və buna görə də onun sevgisini itirməkdən qorxmaq lazımdır. Bu barədə liseylərdə, universitetlərdə təlimlər, konfranslar təşkil edilməlidir. Sevgi, mərhəmət bütün dünyaya hakim olduqdan sonra zorakılıq da aradan qalxar və qadın sevgisi Allahın izni ilə bütün dünyaya yayılar.